Təqaüddə olan yanğın söndürən Chuck Stenger 10 illərdir diz ağrısından əziyyət çəkir. Every time I would kneel down or əyildikdə və ya nərdivanla çıxdıqda, idman edərkən çömbəldikdə ağrı hiss edirdim. Lakin bununla işləməli idim. Ona diz sümükləri qırdağının sötülməsi kimi izah edilən osteoartrit diaqnozu qoyulub. Xəstəlik irəlilədikcə əməliyyat ehtimalı da yüksəlir. Ohio Ştat Universitetinin Wessner Tibb Məktəbinin alimləri əməliyyat yerinə yeni cihaz təqdim edib. Bu əsl avtomobil amortizatorudur. Bu cihaz diz qabağı altına yerləşdirilir və dizin daxili hissəsinin ağırlığını götürərək dizin kənar hissəsinə daşıyır. Bu animasiyada bunun necə işlədiyi göstərilir. Oynaqlardan təzyiq götürülür, ağrı azalır, osteoartritin inkişaf prosesi zəifləyir. Düşünürəm ki, ABŞ-da hər il artmaqda olan oynaq problemlərinin həllində uğur əldə etmişik. Bu problem artmaqdadır. Məqsədimiz isə bacardığımız qədər bunu məhdudlaşdırmaqdır. Çak üçün Kalipsa adlanan diz sistemi əməliyyatı gecikdirməklə yanaşı ağrıları azalda və onun həyatına davam etməsini təmin edə bilər. Əvvəllər gördüyüm işləri yenidən görmək istəyirəm. Hər il Amerikada 600 min diz əməliyyatı keçirilir. Ümumdünya Səhiyyə Təşkilatı dünya əhalisinin 10-15%-ində osteoartrit müşahidə edildiyini bildirir. Bu əməliyyat uğurlu olsa, gələn 5-10 il ərzində prosedur geniş yayılmış olacaq.